Həm fiziki, həm də texnika cəhətdən çox məşqlər eləmişik. Yəni hər şey plan üzrə gedir, müəllimlərin qoyduğu plan üzrə gedir. Şükür hər şey yaxşıdır hələ ki. Zədə, əsas zədədir bizdə, zədə olmasın. İnşallah Olimpiya oyunlarında döşəkdə artıq çıxıb öz sözümüzü deyəcəyik. Bizdə reyting xalı ilə hesablanır. Hər bir yarış, hər bir yəni gedəcək insan kim öndədirsə o da Olimpiyada yollanacaqdır. Elə oldu ki, mən sonuncu dünya çempionatında 5-ci oldum və bir neçə xal qabağa keçərək dünya reytingində 15-ci yerə qalxdım da. İkinci Olimpiyadamdır. Rio Olimpiyadasında iştirak eləmişdim. 60 kilo çələrində indi bir çəki yuxarıdayım. Belə deyim, o vaxtı birinci olimpiyadam idi və həm də məsuliyyət çox idi üstümdə, çünki dünya reytingində onda ikinci idim və çox önlərdə idim 60 kiloda. Hamı məndən medal gözlürdü ilk gündə və haradasa bu mənə biraz çox pis təsir elədi. Yəni, o məsuliyyət mənə çox ağır təsir elədi, təzik. Amma onda da yəni uduzanda məğlub eləndə 5-ci olmuşdum. 3-cü üçün bir addım onda qaçdı medal. Olimpiyada həmişə sürpriz olub. Yəni konkret favoritlər elə olub ki, heç medala yaxın gələ bilməyiblər. Bizim cavanlardan mən sözün açığı gözləyirəm inşallah. Bu Kərəmət Hüseynovdur, Murad Fətiyevdir. Onlar bəli, son anda qatılsalar da, yəni lisensiyayı son anda götürsələr də, amma mən onlardan çox şey gözləyirəm. Çünki hər zaman elə gənc idmançılar, yəni hal-hazırda onların o yaşıdır ki, çıxıb sürpriz edib çıxsınlar, medal gətirsinlər inşallah. Yo, indidən nəsə bu cüzdoda heç nə demək olmaz. Çünki Olimpiyada hər zaman sürprizlərlə dolu olur. Belə düşünürəm ki, indi öncədən kimisə seçmək, kimisə zəif saymaq düzgün deyil. Çünki hamı 4-5, yəni 4 il olmalıdır əslində. 5 illik bir yol keçib Rio'dan bu yana və heç kimdə Olimpiyadada heç bir görüşü vermək istəmir asanlıqla. Həmçinin də biz də inşallah çalışacağıq ki, heç kimə rahat rəqib olmayaq. Həm də medal uğrunda mübarizə aparaq. Karyeranla bağlı ümumi fikirlərin necədir? Bu sənin son olimpiyadandır, yoxsa sonra davam etmək istəyirsən? İnşallah, indi onun belə qərar vermək olmaz. Çünki 5 il ərzində çox şeylərdən keçirsən və olimpiyada 1 il qalmış, çox yarışlar, təlimlər görsən, haradasa biz də yoruluruq, yəni insanı, robot deyilik. Yəni bəlkə də istirahətdən sonra, 1 ay sonra, 2 ay sonra istirahətdən sonra bu qərarı verməyə rahat deyə biləcəm nəsə.